İlk önce Azerkeşlere teşekkür bildirir ki böyle bir atmosfer yaratmışlar. Mühteşem idiler Azerkeşlerimiz. Oyuna geldikdə 3 oyunda komandamız əzmkarlıq göstərir ama məğlub oluruq. 2 oyun məğlub oldu, 3-cü oyun geçecek. O da düzdür, hazırlaşmaq için kısa vaxtımız var idi. Çünkü aynı 14 oynadıq, 19 oynadıq. Ama ona baxmayaraq, taktiki baxımına rəqibi yaxşı analiz eləmişdi, hazırlaşdıq. Cərmə meydançasının içine yaxşı çoxala bilirdi, çoxluq yarada bilirdi, ama tələskənlik var idi. Bunu da getdikcə məşqlərimizlə, oyun analizlərlə işləyib, inkişaf elətdirəcəyik. Vaxt lazımdır, çünki hamısı gənc futbolçulardır, perspektivlər futbolçularımızdır. Onlara inanmalıyıq, onlara şans vermişik və futbolçularımıza təşəkkürümü bildirirəm ki, belə bir oyun göstərdilər. Sual olan var. Allah keçdi, bu istəyirsə mən cavab verim. Mən Şamaxıda həftə içində 5-ci gün oyun salması, 16:30 bir də havanın isti olması, bunda təsir var. Çünki artıq bizə yəni tələblər gəlirdi ki, oyun altı bazara salsın. O da peşəkar futbol liqasının tərtib etdiyi təqvimdir. Biz heç nə edə bilmərik. Nəyə görə deyə o bir oyunları da izləyirik. O bir oyunlara baxmış Şamaxıda Azərkeş kütləsi getdikcə çoxalır. Futbol sevməyə başladılar. İnanın ki, bəlkə də görmüsünüz, dünən axşam hamısı yığışmışdılar atölyenin yanına. Futbolçuları dəstəkləyirdilər ki, gəlirik sizin yanınızda olacaq, sizi tək buraxan deyil. Bir sual var, çox səhv Ümumiyyətlə, komandada olan bütün futbolçular bizim üçün əhəmiyyətlidir. İndi o səhvə görə futbolçunu silib qırağa atmaq olmaz. Ona dəstək olmalıyıq. Elə səhv eləyərik, yəni yüksəklərdə oynaya bilər, yaxşı yerlərə gedə bilər. Qərara gəldik ki, oynasın, səhvdir. Oyuna sonra danışdıq ki, futbol səhv idmanıdır, yəni səhvsiz mümkün deyil. Səhv eləyə bilməlisən. Başqa sual olan? Başqa sual olan? Buyurun. İlk 20 dəqiqədə böyük ərazi üstünlüyünə sahib oldunuz. Təqribi 4-5% bu imkan oldu. Yəni bu əvvəlcədən planlaşdırılmışdı ki, maksimal gücünüzü qoyub erkən gol vurasınız. Yoxsa sadəcə uşaqlar gol vuratından sonra vurulan güclər və həmin təqribi biz bir də görmədik. Yəni açıq deyək ki, ilk 20 dəqiqədə doğrudan möhtəşəm. Yəni biz hazırlıq vaxtı bildirmişdi ki, 90 dəqiqə belə oynamaq olmaz. 90 dəqiqə belə oynamaq olmaz. İlk 20-25 dəqiqəni rəqibi təzyiq altında saxlamalıyıq. Dediyim kimi, bayaqki kimi, cərimə meydançasının içində təhlükəli vəziyyətlər yaradırıq, çoxluq yaradırdıq, amma orada tələskənlik var idi. O da zamanla düzələcək. İnanıram ki... Onda sualın ardı olan ikinci hissədə də hansısa bir zaman kəsiyini, eyni təhlükəli vermək üçün zaman lazımdır ki, funksiyonlar hazırlıqlar açsın, yoxsa gücü komandanın belə bir vəhşi tempə yalnız yerində Yox, oyundan oyuna artırmağı planlaşdırmışıq. Çünki birdən-birə olmaz. Bizim hazırlıq dövrümüz çox qısa ki, təkdir. Amma vaxt lazım ki, mən inanıram ki, bundan sonra məşqlərdə... Çünki futbolçularımız məşqdə oyunda çox əzmkarlıq göstərirlər. Hamısı oynamaq istəyirlər. Ona görə oyundan oyuna artırıb, inkişaf edib, daha yaxşı Şamaxı görəsiniz. Bir, əsas qatı üçü də bizim üçün əsasdır. İndi sahib var, 2004 təvəllüdlüdür, U23-də milli komandadaydı. İndi gəlib təzdən 19-a qayıdır, hətta onun da şansı var 11-də. Kim güclüsə, onda şans verəcək. Yəni, bugünkü gün fərqi yoxdur. Birinci qapçı, ikinci qapçı. Çox sağ olun, təşəkkürlər hər bir. Təşəkkürlər, çox sağ olun.